Neden buradaydı Nayra Hanım? Söküntü ya başlayıb olarak? Yine de başlayıblar da sökmeye, gördüğünüz gibi. Bakın bu bloka bakın, biz burada yaşayırıq. Biz Zeyma bugün de gezmeliyik. Siz gördünüz mü bir şirket rəhbərindən icradan kimsə bugün? Bəli, icra hakimiyyəti bugün gəlmişdi. İndi hal-hazırda həyətdədilər. Və söküntünü də ki, demişdilər, yenə də fəhlələr deyir ki, bizi şirket göndərir söküntüyə. Yəni, keçək çərdə baxalım. Peki, qonşu buradadır, yanıb. Onu da çəkədilər. Soruşun da istəyirsiniz, kim tapışırıq verib, neyin iblər? Siz haradan soruşunuz da ki, salam edin. Sizi şirkət yenə göndərdi. Bu yeni ailə sizi niyə yenə göndərdi? Hanım, pospatın da oradadır, yaxınlaşın pospatın. Yox, bas pospatını mən evimin şeyini çıxartmır ki, problemimi. Bizə dedi ki, gedin, biz burada. Kim sizə dedi? Pospatın. Ona kim dedi? Bilmirəm, valla. Pospatrul benim söküntüyle ben söküntüyle. Pospatrul öyle söz değil mi? Pospatrul benim söküntüyle bilmez. Sizi kim buraya gönderir? Bana onun o sözü deyin. Polis sizi gelin sökün binanı. Hansı şirket? Hansı şirket sökün? Yeni aile evine sizi gönderir. Adı nerede onun o adamın? Hemşehir adam da Fazil. Fazil adlı adam bilmeli gönderir. Cinayeti Fazil gönderir sizi de. Bu cinayet. Bir de bakıp neyi sökün? Bu cinayeti Fazil gönderir. Bakın kurbanlar da görürler. Yani burada sabah gaz partlayışı olsa ne olacak? Kim cevap dedi olacak buna? Gel gel buraya gel. Ben kaldım benim hanımdan. Sen çekmiş onlar o zaman. Bir tane sekleme bak. Gel git buradan çekiyorum. Ne diye burada çekti? Yok sen gör. Bak bununla kurbanı ne var kırmağa? Burada 57 nefer insan yaşıyor yani. Cinayətə Fazil göndərir. Bir dəstə cinayət qrupu göndərir bizim üstündə. Bu rəhbərliyi kimsə çıxmırmışsın qabağıza? Rəhbərliyi bu yeni ALMTK şirkətində. Döyüb çıxıblar, dayanıblar bayırda. Bəli, çöldə dayanıblar. Gidə bəlkə görək oradan kimsə oldu, onlarla danışaq. Yani sizin adı yaşaya bütün mərtəbələrində söküntü işlər aparılır. Bəli, bəli. Yaşayış oğlu olar. Nədir? Əllərində sənət də yoxdur. Söküntü işi aparan insanların əlində sənət olmalıdır. Fövqəladədən, müqavilə, Lisenziya. Gülün lisenziyalar. Heç lisenziya da yok. Heç ne getirmeyiblər. Hələ gəliblər, nə ura. Sökürlər. Görün, hələ qaçmıyıblarsa oradan kimsə. Aha, İcra hikmətindən bir neçə nümayəndə var idi burada. Yəqin çəkilişə görə uzaqlaşıblar. Yoxdurlar, da çıxdılar. Deyirsiniz, səhər-səhər polislər falan da gəlib, gəlib, nə deyirlər burada canım? Polislər gəldi, heç nə, baxdılar, getdilər. İcra hikmiyyəti gəldi, mən onlardan sənət tələb elədim, heç bir sənət bizə göstərmədilər. İcra hikmiyyətinin nümayəndələri MTK ilə bərabər burada durub, yəni bu söküntünü dəstəkləyirlər.
Və qərardadı bunlara göstərəndə deyirlər ki, sənin səlahiyyətin yoxdur başqa bir mənzillərə toxunmaq. Mənim səlahiyyətim yoxdur, onu düz deyil. Amma məhkəmə qərardad çıxardıb. O da ki, bütün binaya aiddir. Orada yazılıb Şamil Əziz bəyət 158 binasına. Yəni ki, bizi də dolamasınlar. Hər bir vəkildən də onu soruşmuşuq. Hər bir hakimdən də soruşmuşuq. Deyirlər ki, sizi doluyublar. Bu binaya toxunmaq olmaz. Onlar da yoxdur. Onlar da qaçdı gedir. Hanı gəlsinlər də. Heç birisi də yoxdur gördüyünüz kimi. Nə icra hakimiyyətinin nümayəndələri, nə də ki MTK-nın nümayəndələri. Məhkəmə nümayəndələri gəlməlidir icra etməyə. Hanı onlar da yoxdur. Salam. Azadlıq qəzetindənəm mən. Salam. Azadlıq qəzetindənəm Fatimə Mövlamlı. Sakinlərin iddiasına görə nə deyə bilərsiniz? Deyirlər Ofis var, ofis var. Gedin ofisə, orada... Sizdən məsul şəxs kimi təqdim edirlər axı. Sizin nəyət yarımız var bizdə? İcra hakimiyyətində deyilsiniz? Deyilsiniz ki sizə? Mən icra hakimiyyətində. Aha, bəli, elə siz cavab verin, onu da mənə. Nəyə cavab verin? Bu sakinlər deyir ki, biz razılaşmamışıq evlərimizin sökülməsi. Valla biz deyil ona görə gəlmişik ki, burada razılaşma əldə edilməyibdir deyən. Biz də gəlmişik ki, araşdıraq, ancaq bir hələşin şirkətin rəhbərliyinin yanına gedəsiyən, görə burada nə var? Bilirsiniz, konkret nə maraqlıdır bizə? Cəmiyyətə artıq açılmış mövzuda, mediaya açıq mövzular bu. Mən bildiyimə görə, mən tam məlumatım yox, ancaq bildiyimə görə burada yaşayan sakinlər yəni real olmayan bir kvadratura istəyirlər, real olmayan bir nəsəl istəyirlər, ona görə aralarında belə bir anlaşılmamazlıq yaşar. İndi hər halda mülkiyyət hüquqları vardır, istədiklər qiyməti deyə bilərlər. Nə istəyir, deyə bilər, əlbəttə. Ancaq bu bir tənzimlənməlidir. İndi bizə bir də bir sualım var sizə. Mülkiyyət məcəlləsinə deyilir ki, yəni açıq olan şey odur ki, axıncı sakin çıxmayana qədər, razılaşıb çıxmayana qədər heç bir sökündə işi olmamalıdır. Amma həmin o yaşadıqları bir anda ikinci mərtəbədə var elə bir şey. Mən bildiyimə görə mənzil sahibi, mənzil sahibi, hansı ki, özü öz evlisi. Mən onu bildim. Ona görə gəlmişəm, yoldaşlar da xahiş elədim ki, məni şirkət rəhbərinin yanına aparsın, onlardan birinə sizə məlumat. Bir də deyərdiniz, hansı nəvə sifəsində siz icra hakimiyyətində? Sıravi bir işçi. Sıravi bir işçi, amma belə bir işçi danışıq? Yox, xeyr, sadəcə olaraq gəldim maraqlanan görüntülə məsələn.